Hamınıza salamlayıram və bu gün sizinlə heyvadan ətirli bir tart hazırlayırıq. Adətən heyvadan mürəbbə və kompot hazırlanır. Bu gün sizə belə bir resepti təqdim eləmək istəyirəm. Tartın hazırlanması üçün sizə lazım olan ərzaqlar videonun altında yazılacaq. Heyvanı soyuruq, kiçik doğrayırıq və bişirmə qabımıza bir neçə qaşıq su əlavə edib üzərinə doğranmış heyvanı Rənginin sarı qalmasını istəyirsinizsə, bir dilim limonu, istəmirsinizsə limon əlavə etməyə bilərsiniz. Şəkər tozuna əlavə edib ocağın üstündə suyu çəkilənə qədər bişiririk. Bişirdiyi dən sonra üzərinə bir çay qaşığı yağ əlavə edib qarışdıraq. Yağ əlavə etmək onun ətrini və yumşaqlığını daha da çoxaltmaq deməkdir. Xəmir hazırlamaq üçün bizə kərə yağı, və ya marqarin, şəkər 키rşanı və ya şəkər, yumurta, duz və un lazımdır. Yoğurma qabımıza bütün ərzaqları əlavə edib xəmirimizi yoğururuq. Şəkər kirşanı və yağı birlikdə döymək olar. Daha sonra üzərinə yumurtanın sarısını, duzu və unu əlavə edirik. Hamısını bir yerdə qarışdırıb bir kündə halına gətiririk. Gördüyünüz kimi o xalanan bir xəmir əmələ gəlir. Əlinizlə kündə halına gətirəndə isə o hamarlaşır və onu yaymaq mümkündür. Yaymaq istəmirsinizsə, qabın içərisinə onu əlinizlə də yerləşdirə bilərsiniz. Qalınlığı hardasa 5 mm olacaq. Yaydığımız xəmiri qabın içərisinə salırıq. Qabı yağlamaq vacib deyil. Ədəbənə isə kağız salın ki, sonra hazırladığınız tortu kəsərkən qabınız ziyan olmasın. Kəmir çox incədir, lakin onu rahatlıqla yayıb keçirmək olar formanın içərinə. Mənim qabımın ölçüsü 20 santimetrdir. Videonun altında 28 santimetr ölçüdə olan qab üçün resept də yazacağam və onu azaldıb çoxaltmaq mümkündür. Bir heyvanın isə dilim nazik-nazik dilimləyib üzərinə yığıram. Sobanızı İz istə 3 dərəcəyə ayarlayın. Heyvarların üstünə bir azcıc şəkər tozu səpin, çünki üstəki heyvallar çiyidir, onlar bişməmiş haldadır. Dilim halında olan heyvarlarımız mütləq çiyi olmalıdır. Lakin onlar sobada çox rahatlıqla bişir. Çiy heyvanın bişməsi üçün şəkər tozu vacibdir, onu yaddan çıxarmayın. 30-35 dəqiqə bişirdiyiniz tortu qabından çıxarın rahatca kəsirik. Ruzunuz bərəkətli, canınız sağlam olsun. Gözlərinizdən axan yaş sevinç gözyaşları olsun. Qulaqlarınız şad xəbər eşitsin. Sağ olun, sağlam qalın. Gələn videolarda görüşənə qədər, xuda əfiz.